Xalq artisti Rafiq Hüseynovun həyat yoldaşı Gülü Rəmişin koronavirustan dünyasını dəyişmədiyini iddia edir. Güllü Hüseynova bildirib ki, özü də koronavirusa yoluxmayıb. Rəmiş bugün yeni mənzilinə köçdü. Məni aparmır, mənsiz getdi. Dünən Rəmişlə son dəfə bir evdə qalacaqdıq, amma icazə vermədilər. Bilmirəm niyə qoymadılar. Bu gecə yatmadım. Dedim bəlkə insafa gəlib evə qayıdıb gələr. Meyitxanadan cənazəsini vermədilər. O koronavirusa yoluxmamışdı. İmam Hüseyn haqqı xəstə deyildi. Sadəcə onu müalicə edə bilmədilər. Dövlətə cavab verə bilməyəcəklər deyə adını koronavirus qoydular. Xəstəxanadan xəstəlik səbəbi ilə bağlı sənəd vermədilər. Heç birimiz koronavirus xəstəsi deyilik. Onlar günaha batdılar. Xalq artistinin həyat yoldaşı xəstəxanadan qaçmadığını deyib. Mən xəstəxanadan qaçmamışam. Oradan qaçmaq olar. Hazırda hər söz deyə bilərlər. Allah göydən baxır. Onların cavabını Allah verəcək. Xəstəxananın arxa qapısından deyil, təcili yardımın qapısından çıxmışam. Qeyd edək ki, Bakı Sağlamlıq Mərkəzinin icraçı direktoru Asiman Həsənov Lentaza açıqlamasında xalq artisti Rafiq Hüseynovun və həyat yoldaşı Güllü Hüseynovanın COVID-19 xəstəsi olduğunu qeyd etmişdi.